Allah haqqında yaxşı zənn, böyük bir qəlbi ibadətdir. O da Allah'a yaraşan əməllər, ad və sifətlərinin olmasına etiqad etməkdir. Eləcə də bunun gərəkdirdiyi böyük məsələlərə etiqad etmək. Allahın rəhmətə layiq olan bəndələrinə rəhmət etdiyinə, tövbə edib ona dönənləri bağışlayacağına, onların itaat və ibadətlərini qəbul etdiyinə, Allahın qəza və qədərində böyük hikmətlərin olduğuna etiqad etmək kimi. Kim zann edərsə ki, yaxşı niyyət əməli gərəkdirmir, o səhv edir. Əgər bir insanın ona faydalı bəhər verəcəyinə ümid etdiyi bir torpağı olsa, lakin o ona laqeyd yanaşsa, nə əkib, nə də bəcərsə, şumlayan, suvaran və əkib bəcərən kimi onun da torpağının faydalı bəhər verəcəyinə yaxşı zann etsə, insanlar onu ən axmaq kəs hesab edərlər. Necə ki, uca Allah haqqında yaxşı zəndə olmaq vəcibləri tərk etmək və ya günah işlətməklə olmur. Kim belə düşünürsə, özünü aldadır və o, özünü Allahın hiyləgərlərə qarşı hiyləsindən əmin hiss edir. İbn Əl-Qayyum rəhiməllah deyir ki, yaxşı zənn ilə hiylə arasındakı fərq aydındır. Əgər yaxşı zənn əmələ sövq edərsə, ona təşviq edərsə, ona kömək edərsə və ona apararsa, bu doğrudur. Əgər aməllər etməməyə və günahla məşğul olmağa çağırarsa, bu hilədir. Müsəlman üçün əsas prinsip hər zaman Rəbbi haqqında yaxşı zəndə olmaqdır. Müsəlmandan yaxşı zən iki yerdə olmalıdır. Birincisi itaatləri yerinə yetirdikdə, Qudsə Hadisdə gəlib ki, Uca Allah buyurur: "Mən qulumun haqqındakı zənnli yanındayam. Mən zikr etdiyi zaman onunlayam." O məni öz-özlüyündə zikr etsə, mən də onu öz-özlüyümdə zikr edərəm. O məni cemaət yanında zikr etsə, mən də onu onlardan daha xeyirli topluluk yanında zikr edərəm. O mənə bir qaraş yaxınlaşsa, mən ona bir arşın yaxınlaşaram. O mənə bir arşın yaxınlaşsa, mən ona bir qucaq yaxınlaşaram. O mənə doğru yeriyərək gəlsə, mən ona doğru yürüyərək gələrəm. Hər kim bu mövzuda düzgün düşünərsə, Allah haqqında yaxşı zəndə olmağın özünün də yaxşı əməl olduğunu bilər. Müsəlmanın Rəbbə haqqında yaxşı zəndə olmağın tələb olunduğu ikinci yerə gəlincə bu müsibətlərin baş verməsi və ölümün baş verməsi alındır. Cəbirdən Allah ondan razı olsun gələn hədisdə buyurur: Peyğəmbərin sallallahu əleyhi və səlləm ölümündən 3 gün öncə belə dediyini eşitdim: Sizlərdən heç biriniz Allah haqqında yaxşı zəndə olmadıqca ölməsin.